karantin digə sahələrə də nə qədər çox zərbə vursa da, mən deyərdim ki, bizim sahəyə 2-3 qat daha çox zərbə vurdu. 29 yaşlı fitness təlimçisi Sadiq Abdullayev deyir ki, karantin onun da maddi yükünü artırıb. Yəni, hər bir insan normal 3 dəfə qidalanar, loru dildə desək, Allah nə versə yeyər. Amma bizdə bir günlük qidalanmada bizim özümüzün kalori hesablanmamız, bizim özümüzün zülal rasyonumuz, bizim özümüzün karbohidrat rasyonumuz bunların hər biri üçün tələb olunan qidaları almaq üçün sərmayə lazımdır. Bizim də sərmayəmiz öz üzərimizə yatırımla başlayır. Yəni, sərmayə də zallar işləmədiyinə görə də ən birinci maddi sıxıntı yarandığına görə də istər-istəməz qidalanmamızda problem yaranır. Maddiyyat azaldıqca insanın stresi gərginləşir. Sadiq Abdullayev deyir ki, bu ilin martından pandemiyaya görə təlimləri onlayn keçməyə məcburdur. Amma qazancı əvvəlki qazancı deyil. Çünki digər sahələr onlayn xidmət göstərə bildi, yerində xidmət göstərə bildi. Müəyyən aralıqlarla məhdudiyyətli şəkildə açılıb istifadə olundu. Amma bizdə heç bir şəkildə, yəni minlərcə, bəlkə minlərcə, on minlərcə insanlar var bu sahədə işləyən. Yəni onlar da eyni mən dediyim vəziyyəti, maddiyyəti sıxıntısını çəkirlər yəni. Hökumət mayın 31-dən açıq havada keçirilən idman yarışlarını tamaşaçıların iştirakı olmadan təşkil etməyə icazə verib. Amma Sadiq Abdullayev deyir ki, bu icazə onların işini asanlaşdırmayacaq. Amma peşəkarlar üçün yarışlar keçirilir, amma yarışa hazırlıq üçün yenə də zallara ehtiyac duyulur. Çünki illərini bu sahədə xərcləmiş insanlar, illərini bu sahədə keçirmiş insanlar üçün zaldan başqası yalandır, sözünü deyim də mən. Sadiq Abdullayev deyir ki, hələ ki öz məşqlərini eləyir və zalların yenidən açılacağı günü gözləyir.